Baş sponsor İdeal Saray. Sponsorlar Kaspi Təhsil Mərkəzi və Brend Qabqacaq Dünyası 2-ci sənəti təqdim edir. Kariyesiniz nə olduğunu hələ bilmirəm. İğnədən qorxmursan? Stomatolog olmağa can atan Elməddinlə xəstə arasında dava düşdü. Sizə yeni bir rəqib gəlib. Elməddin səsiylə müğənnilərə meydan oxudu. Röyü hərdən tikasınız o fəxtə. Aykın xarımı da çağırın. Aman, aman. Artıq özünü sevdirib, artıq sevilib. Məni balam, söz verim Allahdır məni, məni. Oxudum. Məni balam.